idman xəbərini təqdim edirəm. Çindəki karyerası elə də pis başlamayan türkəli futbolçu uğursuzluqla üzləşib. Söhbət Çinin Beijing Guoan komandasında oynayan Burak Yılmazdan gedir. Futbolçu məşqdə ciddi xəsarət alıb, cəmi 2 oyunda meydana çıxdıqdan sonra Burakın zədələnməsi klub rəhbərliyinin və azarkeşlərin narahatlığına səbəb olub. Alberto Zaccaroni zədə səbəbindən futbolçunun adını 6-cı turda Lifanla keçiriləcək qarşılaşma üçün hazırlanan heyətdən çıxarıb. Qeyd edək ki, Qaltasarayın keçmiş hücumçusu Asiya klubu ilə 4 illik sözləşmə imzalayıb. Burak yeni komandasında ilə 8 milyon avro qazanacaq.